yardımla da yeni dağ kombaynları fermerlerin istifadəsinə verilib. Ən son model müasir kombaynlar fermerlerin işini çox asanlaşdırır və baş verə biləcək təhlükəli hadisələrin qarşısını alır. Kombaynın 6000 litr həcimli iri taxıl bunkeri və 5 klavişli saman küləş silkeləyici qurğusu fermerlerimizə təmiz və bol məhsul yığmasına kömək edəcək. Ölkə üzrə biçinə ümumilikdə 1900-dən çox taxıl biçən kombayn cəlb olunub. 25 fermerimiz Yardımlı rayonunda əvvəlki illərdə aqrar islahat çərçivəsində onun mülkiyyətinə verilmiş torpaqdan məhz taxıl sahəsi kimi istifadə edə bilmədiyi halda bu il həmin sahələrdə artıq taxıl işləri həyata keçirilmişdir. Bu da ölkədə taxıl əkini dövriyyəsinin artmasına və ölkənin taxıl ehtiyacının azalmasına şərait yaradan amillərdir. Və sonda